Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda çox ləzzətli, ballı, qozlu, yumuşaq hamburg kimi bir tortdur. İndi keçək hazırlanma qaydasına. Qazancıya 4 yemək qaşığı bal tökürəm. 1 çay qaşığı soda qarışdırıram. Ocağa qoyuram qarışımı. Dayanmadan karıştırmak lazımdır. Rengi naringi renge dönənə kimi karıştırıram. Rengi döndükten sonra ocaktan götürürüm. Qoyuram, qalır, soyuyur. Qaba 4 ədəd yumurta sındırmışam. Bura 5 yemek kaşığı şəkər tozu əlavə edirəm. Mikserlə ağarıb köplənənə kimi karıştırıram. Soymuş ballı karışımı bura əlavə edirəm. Mikserlə karıştırıram. Qarışıma 4 yemek kaşığı da duru yağ əlavə edirəm. Onu da qarışdırıram. Ələyə 1 stəkan un tökürəm. Əliyirəm. Artıq mikserlə deyil, spatula ilə aşağıdan yuxarıya doğru qarışdırıram. Un bitənə qədər bu şəkildə xəmiri hazırlayıram. Belə bir xəmir alındı. Qarışımı diametri 22 cm olan formaya boşaldıram hamısını. 170 dərəcəlik sobada 35-40 dəqiqə pişirirəm. Biskvitim pişdi, hazır oldu. Çöpünü yoxluyuruq. Əgər elə yapışmırsa deməli yaxşı pişib, quyruq qalır. Tam soyduqdan sonra qəlibdən çıxardıram. Çox yaxşı pişib. Biskviti bıçaq yardımı ilə 3 bərabər hissəyə bölürəm. Krem üçün 200 gram kərə yağını mikserinin ağarına kimi qarışdırıram. 200 gram qatlaşmış süt götürmüşəm. Hissə isə əlavə edib mikserinin qarışdırıram. 200 gram qaymaq əlavə edirəm. Onu da qarışdırıram. Siz pişmiş kremlə də hazırlaya bilərsiniz. Biskviti nəmləndirmək üçün 1 stəkan suya 1 yemək qaşığı qatlaşmış süt əlavə eləmişəm. Biskviti nəmləndirirəm. Nəmlədikdən sonra hazırladığım kremlə biskvitin üzərinə çəkirəm. Qoz ləpəsi əlavə edirəm. İkinci biskviti yerləşdirirəm. Onu da üzərini nəmləndirirəm. Krem çəkib onu da üzərinə qoz ləpəsi səpirəm. Üçüncü biskviti də nəmləndirib ikinci biskvitin üzərinə yerləşdirirəm. Qalan kremi biskvitin üzərinə və yanlarına çəkirəm. Tortun üstünü, kənarlarını qoz ləpəsi ilə bəzəyirəm. Tortun orta hissəsinə karamel əlavə edirəm. Karameli ərimiş şokoladla da əvəz etmək olar. Su buxarında əritdiyim şokoladla tortun üstünü bəzəyirəm. Siz istədiyiniz şəkildə bəzəyə bilərsiniz. Və soyuducuya yerləşdirirəm. Tortu 2 saat soyuducuda saxladıqdan sonra kəsirəm. Görək necə alınır. Çox ləzzətli bir tort alınıb. Görünüşü də gözəldir, dadı da çox ləzzətlidir. Siz də hazırlayın. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.